100-dən biri olmaq hər kəsin arzusudur. Bu dəfə 100-dən biri olanlar mükafatlarla təltif olundular. Mükafatlandırma mərasimindən özəl görüntülər Center mağazinasında. 100-dən biri adlı mükafatlandırma mərasimi keçirilib. Gecənin təşkilatçısı rejissor Nail Nayibovlu oldu. Artıq 1 ay idi ki, hazırlayırdıq mən və Əli müəllim bu layihə və bizlə çalışan hər kəs, hətta siz də iştirak edirdiniz. Yəni bizim mübahisələrimizə, bizim davalarımızın şahidi olurdunuz. Çünki doğma kanalımızın belə də hə e, yayım dəstəyi ilə keçirilir bu layihə. Hey, İstedilər ki, niyə pulun mükafatda, pul kəs yoxdur. Mən həmişə deyirəm ki, biz sayanım sayırıq, saymayanı biz saymırıq. Əgər bu gün Lamiyanxan, Ələkbər qızı kimi, bu gün Həməd Xan Əmənoğlu kimi, bu gün xoşgədam Baxşəliyeva kimi simalar öz sadəliklərini, sənəmiyətini göstərib mükafat alırlarsa, niyə başqaları? Biz Azərbaycan mükafatlarını bəyənmirik. Biz xarici mükafatlar alırıq, ancaq vallə deyim ki, xaricdə də onları heç it yerinə qoymurlar. Gecədə show biznesin tanınmış simaları, aparıcılar, aktyorlar, stilislər müxtəlif nominasiyada mükafatlara layiq görülüblər. Mən dəyərini, inanılır dəyərini çox qiymətlidir mənim üçün. Clipə görə seçildim. Clipə görə çox Aziyə çəkilişli, yəni gözəl bir iş çıxarmaq üçün ortaya seçildim. Maraqlı oldu, maraqlı klip oldu. Ona görə də layiq görüldüm. You and me is more than 100 miles. Mən özüm özümü də təbrik edirəm. Qısqananlar çatlasın. Da, da qeyd elədim. Bizim üçün doğrandan da böyük bir sistem oldu. İnşallah ki gələcək fəaliyyətlərimizdə də belə mükafatlar adamı mükafatlandırar. Bu gün çox həyecanlıyam, həm də çox sevincliyim. Bu 1%-nə layiq like olan bütün dostlarımın da uğuruna sevinirəm, onları təbrik edirəm. meydə içsin. Hər birimə də bir fənanur bütkün rəfəli ki, mənim də arzumu idi. Yəni bu ödülə görə minnətdarlığımı bildirirəm. Başlanıb, deyək ki, belə gözəl bir mükafatla mükafatlandırır, biz mükafatlandırırıq. Biz də öz xalqımız üçün çalışırıq. Mərasimə ailəsi ilə qatılan lider kanalının aparıcısı Lamiyə Ələkbər qızı da mükaffata layiq görülüb. Mən hər birinizə qələbə arzu edirəm, hər birinizə. Daha doğrusu, və bu qələbə ilində gələnlərimiz olsun.